Diyək ki, bir zəif turşumuz var. Bunu H-a adlandıracağam. A əslində bura qoya biləcəyim bütün elementləri təmsil edir. Bu flor ya da amonyak molekulu ola bilər. Əgər H əlavə etsək, bu ammonium olar. Bu danışacağam xüsusi bir element deyil. Sadəcə turşunu yazmağın ümumi qaydasıdır. Diyək ki, bu proton ilə tarazlıqdadır. Siz bunu bir neçə dəfə görmüsünüz əlbəttə. Bunların hamısı suda məhluldadır. Bu proton əsas birləşmələri və molekullar arasında hərəkət edir o mənfi. Biz həmişənin bir əsas tarazlığı da yaza bilərdik. Əsas birləşmələri dissosiasiya edə və ya sudan hidrogen ayıraraq OH yarada bilər. Biz bunu dəfələrlə etmişik. Amma bu videonun əsas məqsədi bu deyil. Gəlin tarazlığı hansısa yolla təsir etsək, nə ola biləcəyini düşünək biraz. Təsəvvür edə biləcəyiniz kimi, Le Chatelier prinsipinə görə hansısa yolla tarazlığa təsir etsək, tarazlıq bu təsiri aradan qaldıracaq şəkildə hərəkət edir deyək ki, bu sistemə tətbiq etdiyimiz təzyiqdir. Bunu fərqli rəngdə edək. Gücü əsas əlavə edəcəm. Bu çox tünddür. Natrium OH əlavə edəcəm. Bunun suda məhlulunun gücə əsas olduğunu bilirik. Natrium ionunun hissəsi ayrılır, lakin ən əsası hidrogenləri ayırmaq istəyən bütün OH-lar məhluldadırlar. Məhlulə OH əlavə etdikdə hər mol üçün nə baş verəcək? Hətta sadəcə mol yox, məhlulə əlavə etdiyiniz hər molekul hidrogen molekullarını götürəcəkdir. Düzdür. Məsələn, əgər məhlulda 1 mol hidrogen molekulları varsa və buna 1 mol natri hidroksid əlavə etsəniz, bunların hamısı, onların hamısı ilə reaksiya girəcəkdir. OH-lar hidrogenlərlə reaksiya görərək su əmələ gətirəcək və onların hər ikisi məhlulda yoxa çıxacaqdır. Əslində yox olmurlar, hamısı suya çevrilər. Bütün bu hidrogenlər gedəcək, ya da ən azından başlanğıcda orada olan hidrogenlər. Hidrogenlərin 1 molu yox olacaq. Bəs bu reaksiyada nə baş verməli idi? Bunun bir tarazlıq reaksiyası olduğunu bilirik. Tarazlıq reaksiyası olduğu və ya zəyif əsas olduğu üçün hidrogenlər azaldıqca HA-nın çox hissəsi bu iki məhsula çevriləcək və bir növ itirilən hidrogenləri bərpa edəcək. Burada hətta hesablama da edə bilərsiniz. İlkin olaraq hidrogen azaldıqca tarazlaşma daha da sürətlənəcək. Amma HA azalacaq, A isə artacaq. Sonra bu da az miqdarda azalacaqdır. Çünki oraya natrium hidroksid qoyduqda bütün hidrogenləri götürəcək. Amma burada belə bir şey var ki, bunu ehtiyat hidrogen tutumu olaraq düşünə bilərsiniz. Bunlar yox olanda zəif əsas daha çox ayrılacaq. Tarazıq bu istiqamətdə sağa hərəkət edəcək və dərhal bunların hamısını götürəcək. Amma tarazıq bu istiqamətdə olanda hidrogenin çox hissəsi əvəz olunur. Natrium hidroksidi su ilə əvəz etsəm Nə baş verərsizcə? Yəni natrium hidroksid suda məhlulunu hazırlasam, o suda tamamilə natrium kationlarına və hidroksid anionlarına ayrılacaq. Yəni əlavə etdiyim natrium hidroksidinin molunu artırdıqda, OH-in miqdarı da dərhal artır və beləcə pH-ı artırmış oluruq. Düzdür? Yadınıza salın. OH miqdarını artırdıqda pOH azalırdı. Düzdür? Çünki bu mənfi loqarifmdir. OH artsa, pOH azalacaq. Və pH artacaq. Bununla da daha əsası olur. Və yüksək pH daha çox əsası deməkdir. Əgər bundan 1 mol varınızdırsa, pH 14 olacaq. Əgər güclü əsas yox, güclü turşunuz varsa, pH 0 olacaq. Ümid edirəm ki, artıq bu mövzu ilə az da olsa tanış oldunuz. Lakin əgər qarışdırırsınızsa, loqarifmlarla çalışsanız bunu əldə edəcəksiniz. Mövzuya geri dönək. Əgər bunu suda etsəniz, çox yüksək pH əldə edəcəksiniz. Çünki OH-un qatılığı çox artır. Amma əgər natrium hidroksidi, zəif turşu və onun birləşmiş əsasının ibarət olan məhlula əlavə etsəniz, nə baş verəcək? Əlbəttə bu reaksiyaya girib bütün hidrogenləri götürəcək. Buradakı əlavə hidrogen artığı isə çoxlu hidrogenlə təmin edir. Bu çoxlu itkini bərpa edəcək. Ona görə də mahiyyətçə təzib çox da pis deyil və natrium hidroksidi suya əlavə edəndə pH-ı artırmış olacaqsınız. Burada çoxlu itkiyə əsabuna pH-ı artıracaqsınız. Gələcəkdəki videolarda pH-ın nə qədər az artdığını hesablayacağıq. Amma düşünə bilərsiniz ki, bu bir növ pH üçün amortizatordur. Baxmayaraq, güc əsası məhlulu atsaq da pH gözlədiyimiz kimi artmadı. Başqa yolla edə bilərsiniz. Əgər eyni reaksiyanı sadə reaksiya kimi yazsam, xatırlayın, bu eynidir. Bunu A- kimi yazdım. Birleşmiş əsasını yazdım o mənfi ətrafdakı suda məhluldan suyu çəkən birləşmiş əsasla tarazlıqdadır etdiyimiz hər şey suda məhlulda baş verir əlbəttə ki götürülən su OH ayrılmayacaq bunlar sadəcə ekvivalent reaksiyalardır bunu turşu reaksiyası kimi yazıram bunu isə əsaslı reaksiyası kimi lakin onlar eynidirlər indi əgər məhlulə güclü turşu əlavə etsəydik nə baş verərdi xlorid turşusu məhlulə əlavə edirəm Xloridə məhlul olmadan eləcə suya əlavə etsəniz, o tamamilə çoxlu hidrogen və xlor anionlarına dissosiasiya edəcək və dərhal məhulu çox turş edəcəkdir. Siz çox aşağı pH əldə edəcəksiniz. Əgər sizdə bunun 1 molu varsa, Qatılıq 1 mol/l idisə, pH 0 olacaq. Bəs xlorid turşusunu bu məhləyə əlavə etsək nə baş verər? Bu zəif əsas və onun biləşmiş zəif turşusu olandır. Xlorid turşusundan dissosiasiya olunmuş bütün hidrogen protonları buradakı OH-lar ilə reaksiya girər və bir-birlərini neytrallaşdırar. Onlar birləşib suya çevriləcəklər və məhlulun bir hissəsi olacaqlar. İlki dələrək OH aşağı düşür. Amma burada zəyif əsas ehtiyatınız var. Le Chatelier prinsipi deyir ki, OH-un ümumi qatılığını azaldan gəldinləşdiricimiz varsa, reaksiya o təzyiqi xaric etmək istiqamətində gedir. Yəni reaksiya bu istiqamətdə gedir. Belə ki, zəyif əsasın çox hissəsi zəyif turşuya çevrilir və daha çox OH əmələ gətirir. Xloridi məhlulə əlavə etdiyiniz zaman pH gözlədiyiniz qədər düşməz. pH aşağı olacaq Amma sonra bu sudan çoxlu hidrogen götürəcək və daha çox OH istifadə edəcək. Bunu belə düşünə bilərsiniz. Güclü turşunun və ya əsasın məhlula göstərəcəyi təsir bir növ maneyə bənzəyir. Bu buffer məhlul adlanır. Çünki o turşuluğu qoruyur. Məhlula gücə əsas əlavə etdiyinizdə pH dərhal artır. Yəni turşuluq kəskin şəkildə azalır. Lakin gücə əsası buffer məhluluna əlavə etsəniz, Le Chatelier prinsipinə görə pH çox da dəyişməyəcək. Eyni şeydir. Əgər eyni buferə turşu əlavə etsəniz, pH gözlədiyiniz kimi çox təsir etməyəcək. Əgər suya turşu əlavə etsəniz, tarazlıq reaksiyasına görə itirdiyiniz miqdar OH bərpa olunur və əsas əlavə edirsinizsə, itirdiyiniz miqdarda hidrogen yenilənəcəkdir. Buna görə bufer adlanır. Bu maniyə yaradır. Bu məhlulun pH-na sabitlik verir. Buferin tərifi belədir ki, Buffer məhlul tarazlıqdakı zəif turşu ilə onun zəif birləşmiş əsasının məhluludur. Buffer budur. Ona görə buffer adlanır ki, pH-ı bir şəkildə qoruyur. Bu məhlulun turşuluğu üçün bir növ amortizatordur. Gəlin indi buffer məsələlərinə baxaq. Bu həqiqətən elə zəif turşu hesablamalarıdır. Əgər yenidən reaksiyanı yazsaq, HA tarazlıqdadır. Hər şey suda məhluldadır. Hidrogen və onun birləşmiş əsası var. Bunun üçün tarazlıq sabitinin olduğunu bilirik. Bir çox videoda etmişik bunu. Tarazlıq sabiti hidrogen protonlarının qatılığı vurulsun, birləşmiş əsasın qatılığına bərabərdir. Qatılığın molyarlıq olduğunu bilirsiniz. Hər litrdə mol bölünsün zəif turşunun qatılığına. İndi gəlin hidrogenin qatılığı üçün həll edək. Etmək istədiyim şey düsturu başa düşməkdir. Bu düstur Henderson-Hasselbalch düsturu adlandırılır. Bir çox kitabda bunu əzbərləməyiniz qeyd olunur. Məncə ehtiyac yoxdur. Məncə, formula özünüz də bu tip sadə fərziyələrlə qura bilərsiniz. Hidrogen üçün bunu həll edək. pH və başqa şeylər arasındakı əlaqəni bu düstur ilə həll edə bilərik. Hidrogen üçün həll etmək istəyiriksə, hər iki tərəfi bunun tərsinə vuraq. Beləcə hidrogenin qatılığını əldə edirsiniz. KT vurulsun hər iki tərəfi bunun tərsinə vururam. Vurulsun zəif turşunun qatılığı, bölünsün zəif əsasın qatılığı bərabərdir hidrogenin qatılığına mən tiklidir. İndi hər iki tərəfin mənfi loqarifmini götürək. Turşu tarazlıq sabiti vurulsun HA, yəni zəif turşu bölünsün zəif əsasın mənfi loqarifması. Hidrogenin qatılığının mənfi loqarifminə bərabərdir. Bu bizim pH-ımızdır. Düzdür? Hidrogenin qatılığının mənfi loqarifması elə pH deməkdir. P və H-i müxtəlif rənglərdə yazacağam. Siz P-nin mənfi loqarifmanı ifadə etdiyini bilirsiniz. Mənfi loqarifm. Bu qədər. Əsas 10-dur. Gəlin baxaq görək daha çox sadələşdirə bilərikmi? Belə ki, loqarifmik xüsusiyyətlər. İki şeyin loqarifmasının vurmasının, bu ikisinin ayrılıqda loqarifmlərinin cəminə bərabər olduğunu bilirik. Belə sadələşdirə bilərik ki, KT-nin mənfi loqarifması çıxılsın, zəif turşunun qatılığı bölünsün onun birləşmiş əsasının qatılığının loqarifması. Bu pH-a bərabərdir. Zəif turşunun pKT-si tarazlıq sabitinin mənfi loqarifmasıdır. Bu sadəcə pKT-dir pH = a bölünsün a-nın mənfi loqarifması. Edəcəyimiz şey bunu sübət etmək və bunu -1 qüvvətinə yüksəltməkdir. Elədir? Bu da loqarifmanın başqa xüsusiyyətidir və əgər çaşdınızsa, loqarifma videolarına baxarsınız. -1 qüvvəti bunun tərsini bildirir. Yəni deyə bilərik ki, üstə gəl birləşmiş əsasın qatılığı bölünsün zəif turşunun qatılığının loqarifması pH-a bərabərdir. Bu da Henderson-Hasselbalch tənliyi adlanır. Bunu əzbərləməyinizə ehtiyac yoxdur. Əgər bunu əzbərləsəniz, bir neçə saatda burada olanın müsbət olduğunu öyrənəcəksiniz. A mənfini ya da HA-nı sürət, yoxsa məxrəcə qoyduğunuzu unutsanız, bu pis olar. Ən yaxşısı əsas fərziyələrdən başlamaqdır. İnanın mənə, bu mənim sadəcə bir neçə dəqiqəm aldı. Amma siz bunu kağızda sürətlə etsəniz, bu tənliyi qurmaq çox vaxtınızı almaz. Bu əzbərləməkdən daha yaxşıdır. Bəs siz 30 yaşınızda belə unutmayacaqsınız. Bəs bu düsturun faydası nədir? Düstur pH və pKt-nin qiymətlərini birbaşa əlaqələndirir. pKt tarazlıq sabitidir. Doğrudur. Üstə gəl turşu və birləşmiş əsasın nisbətlərinin loqarifması. Nə qədər çox birləşmiş əsas və nə qədər az turşu varsa, pH o qədər artacaq. Düzdür? Əgər bu artsa və bu azalsa, pH artacaq. Bu məntiqlidir, çünki məhlulda əsas çoxdur. Bunun əksi olsa isə, pH azalacaq.